Bakıda məcburi köçkünlərin məskunlaşdığı 5 mərtəbəli binada yanğın olub. Bu barədə Fövqəladə Hallar Nazirliyindən xəbər verilib. Məlumata görə hadisə Binəqədi rayonunda qeydə alınıb. Belə ki, binanın 2-ci mərtəbəsində pilləkən qəfəsində elektrik kabeli yanıb. Yanğın zamanı tüstü dolmuş mənzillərdən 20 nəfər yanğın söndürənlər tərəfindən təhlükəsiz əraziyə təxliyə olunub. Mənzillər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.